Salam əziz dostlarım, necə də əhvalınız? Ümid edirəm ki, hər şey yaxşıdır. Məni soruşsanız, mənim də əhvalım yaxşıdır. Bugün də sizin üçün maraqlı bir nağıl danışacağım. Nağılımızın adı... Bir dəqiqə, kitaba baxım, deyim, hə? Bəlkə bugün sizə kitabdan oxumayım, öz bildiyim hər hansısa bir nağılı oxuyum, hə, uşaqlar? Razısınız? O zaman sizə bugün... Əslində, mən çox nağıl bilirəm. Gəlin sizə sehirli xəzinə nağılını danışım. Biri var idi, biri yox idi uşaqlar. Bir ata, onun da 3 oğlu var idi. Ata çox çalışqan və zəhmətkeş idi. Heç vaxt işsiz oturmazdı. Səhər açılandan axşama qədər yorulmaq bilmədən işləyərdi dostlar. Hər işini də çatdırardı. Onun oğulları isə boylu, buxunlu, yaraşıqlı və güclü olsalar da işləməyi heç xoşlamırdılar uşaqlar. Bildiyimiz tənbəl idilər, tənbəl. Ataları isə həm tarlada, həm bağda, həm də evdə çalışırdı. Oğullar böyüyüb boya başa çatdılar. Ataları isə qocaldı, yaşlandı, taqətdən düşdü. Artıq əvvəlki tək işləyə bilmirdi dostlar. Evi, bağı, tarlası baxımsız qaldı. Tarlanı alaq bastı. Oğullar bunu gördülər, lakin yenə də işləmək istəmirdilər. Ay oğullar, niyə axı işləmirsiniz, oturmusunuz? Deyə ata soruşdu. Nə qədər ki cavan idim, mən çalışırdım. İndi sizin növbənizdir. Hələ vaxt var ata. Deyə oğulları cavab verirdilər. Yaşlanmış ata belə tənbəl oğulları olduğuna görə çox kədərlənirdi, çox utanırdı uşaqlar. Dərddən beyli büküldü və xəstələndi. Ailə artıq yoxsulluq içində yaşayırdı. Bağı keçilməz kolluğa oxşayırdı. Bir dəfə ata oğullarını yanına çağırdı və onlara dedi. Hə, oğullarım, mənim bu dünyadan köçmək vaxtım yetişib. Bilmirəm, mənsiz necə yaşayacaqsınız. Əlinizdən də bir iş gəlmir. Oğulların ürəkləri sıxıldı. Ağlamağa başladılar. Atacan, heç olmasa son dəfə bizə öyüd nəsiyyət ver, deyə böyük oğul xahiş etdi. Yaxşı, dedi ata. Sizə bir sir açacam. Bilirsiniz ki, mən də, sizin rəhmətli ananız da yorulmaq bilmədən bütün ömrümüz boyu işləmişik. Uzun illər ərzində qazandıqlarımızı qızıla çevrilib sizin üçün yığmışıq. Qızılı bir küpün içində bağda bastırmışam. Amma bastırdığım yeri heç xatırlamıram, unutmuşam. Bu xəzinəni axtarıb tapın. Onda ehtiyacın nə olduğunu bilmədən ömrünüz boyu firavan yaşayarsınız. Ata oğulları ilə əbədi vidalaşdı dostlar. Oğullar qocanı dəfn etdilər, qəm-qüssəyə batdılar. Böyük oğul dedi, Hə, qardaşlarım, bizə yoxsulluq üz verib, çörək almağa pulumuz da yoxdur. Atamızın dediklərini xatırlayırsınız, gəlin qızıl küpünü axtaraq. Qardaşlar bellərini əlinə alıb, evin yanında, bağda balaca quyular qazmağa başladılar. Az qazıdılar, çox qazıdılar, amma qızıl küpünü tapa bilmədilər. Neyniyək, dedi böyük qardaş, torpağın altını üstünə çevirdik. İndi bunu belə qoya bilmərik ki, gəlin bu torpaqda üzüm bağı salaq. Doğrudur, deyə qardaşlar razılaşdılar. Heç olmasa zəhmətimiz hədər getməz. Onlar bağda uşaqlar üzüm tənəyə əkdilər və onlara qulluq etməyə başladılar. Çox keçmədən böyük üzüm bağı ərsəyə gəldi. Şirəli və dadlı bəh-bəh-bəh salxımlar yetişdi. Qardaşlar çox yaxşı məhsul götürdülər. Özlərinə lazım olan qədər saxladılar, qalanını isə satdılar. Yaxşı gəlir əldə etdilər. Bu zaman böyük qardaş bilirsiniz nə dedi dostlar? Atamızın dediyi qiymətli xəzinə elə bu imiş. Biz onu indi tapdıq. Nağlımız burada bitdi uşaqlar. Xoşunuza gəldi? İnanıram ki, xoşunuza gəldi. Əgər xoşunuza gəldisə, sabahda mütləq izləyin, maraqlı bir nağılla gələcəm. Özünüzə yaxşı baxın, yuxunuz şirin olsun. Sağ olun.